İlahi bize sene itayet etmeyde tevfik kismet ele. Çünkü doğrudan da beledi. İnsan sadece ibadet elemeyle değil, o ibadetin zahiri ve batini ehkamını korumakla sona kadar çattırmalıdır. Məqsəd bu olmalıdır. Çünkü tekrar olunan bir ayet var. Yine deyirəm, siz oxumusunuz bu ayeni, bilirəm. Mən ca'a bil hasənə fələhu əşhuru əmsaliha. Herkes bir yaxşılığı getirə bilsə bu yana, on beraber alacak. Edə bilsə deyil, maraqlısı burasıdır. Bir yaxşılıq etsə deyil, onu gətirməyi bacarsa on bərabər alacaq. Çünki etməklə aparmaq, çatdırmaq arasında çox böyük fərq var. İbadəti icra eləmək hamı bacarır, amma onu qəbir evinə qədər sağ salamat aparıb çatdırmaq bu hər insanın da işi deyil. Onun üçün məqsəd aparmaq, bu dünyada nəfəsin tükənənə qədər onu qorumaqdır və buna itayətdə tövfiq deyərlər ki, Mövlamız birinci hissəsində duanın məhz bu yerini toxunur. Allahum mərzuqna tövfiq ət-ta'a. Bizə sənə itayət etdiyimiz məqamda müvəffəqiyyət nəsib elə. Elə elə ki, itayətimizdə uğurlu olsun, qazana bilək biz sənə itayət eləməkdə. Və bu qudəl məsiyyə. Və bəlkə də ikinci hissə birinci hissənin ən mühüm şərtidir. Yəni, itayətdə müvəffəq olmaq üçün günahdan uzaq olmaq önəmlidir. Daha doğrusu, itayətdə səni müvəffəq edən şey günahdan uzaq durduğun şeydir. Hədislərdə də var ki, günahdan çəkinmək vacibi icra eləməkdən daha vacibdir. Çünki vaciblər səni günahdan çəkindirmək üçün vacib olunmuşdur. Uğur qazanmaq üçün elm lazımdır, uğur qazanmaq üçün əməli qorumaq lazımdır. Ondan sonra o əməli nəşr etmək, yəni özündən sonraki insanlara bir növ mənəvi iz kimi çatdırmaq zərurəti var. Baxırsan ki, zəhmət tələb eləyən bir şeydir. Doğrudan da itayət uğurla olmalıdır. Allah o uğuru bizdən kəsməsin inşallah. Və sidqən niyyə və sənə doğru niyyətimizi qismət et bizə. Yəni niyyətimiz sırf sənin üçün olsun. Məqsədimiz başqa bir şey olmasın. Baxın, bu da çox önəmli bir hissədir. Çünki Allaha olan niyyətin sadiqliyini əlindən almağa çalışan çox şeylər var həyatımızda. Birinci öz nəfsin. Birinci özün. Bəzən ibadəti də özünə xoş gəlsin deyə eləyirsən və yaxud özün başqasına xoş gələsən deyə eləyirsən. Misal var, deyir, biri namaz qılırdı, demişəm də bunu. İki nəfər də dayanmış, indi məhcidiymiş, namazxanaymış, bilmirəm haraymış. Biri namaz qılırmış, iki nəfər də danışır ki, ay maşallah bunun namazı belədir, onun orucu qiraətinə bax, filana bax. Bu yazıq dözə bilmir, namazı qırır, deyirdi, bu hara halasıdır, dört dəfə də məşədə getmişəm. Bu da var. Bu hələ harasıdır, deyir, dört dəfə də məşədə getmişəm. Yəni, bəzən insan evladı ibadət eləyir, oruç tutur, namaz qılır, nə bilim, ziyarətə gedir. Amma məqsəd özünün, başqasının gözündə qiymətə minməsidir. Bu niyyətin sədaqətinə zərər vuran bir şeylərdir. Sırf Allah üçün. Mövla əmr etmişdir, icra edirəm. Əhkamını qoruyaraq icra edirəm. Kiminin məndən xoşu gələr, kiminin gəlməz. Və bəzən də niyyətə təsir eləyən cəmiyyət faktoru da burada var. Cəmiyyət. Baxın, müasir dövrün bəzi insanları, bəzi ruhani təbəqə, bəzi məsələn, baxırsan ki, dini bir əhkamı cəmiyyətin uyğunlaşsın deyə dəyişirlər. Söhbət halalın harama, haramın da halala çevrilməsindən gedir. Nə müstəhəbdən gedir, nə məkruhdan. Cəmiyyət təsir edir. Bu zaman niyyət yenə xarab olur. Və biz də bilirik ki, insan niyyətinə görə əməl eləyir. Və beləliklə, sanki Allah deyənləri edirsən, amma Allah üçün etmirsən. Bax, bu da çox təhlükəli bir şeydir. Buna da diqqətli olmaq lazımdır. Yəni, azadlıq nə deməkdir? Azadlıq ilahi qanunların çərçivəsindədir. Bu qanunlara zidd olan hər şeydən imtina eləmək də əsil azadlıq. İstər öz nəfs faktorum olsun, istər cəmiyyət təsir olsun,
ister aile tesir olsun. Bize niyetimizi doğru olmağa kısmet ettiği Rüce Mevlamız. Ardıca buyurur ve irfan el hurme. Ve sen hürmetini vacip ettiğin her bir şeyi tanımağı da kısmet et. Tesevvürünüze getirin ki burada Mevlamızın ettiği bu duaları biz doğrudan A'dan Z'ye cemleştirebilsek öz canımızda. Psikamızda, hareketimizde, ne bileyim kalbimizde, davranışlarımızda. Görün insan nece değişir. Görün insan nece büyür. Senin hürmetini vacib ettiğin məqamları tanımağın özünü de mənə qismet elə buyurur. Yani bu bir vəzifədir. Bu hürmet de nedir? Qadağan olunmuşları tanımaq. Məsələyə, her məsələyə iki cür yanaşma var insanlar içərisində. İstənilən məsələyə iki cür yanaşırıq. Ya müsbət, ya mənfi. Ya müsbət, ya mənfi. Misal üçün, müasir gənclik, müasir dünyanı tutan gənclik, dindən tanış olanda baxırsan ki, dindən nəsə qadağaların, dinin qoyduğu qadağalar onun sanki müasir həyatını məhdudlaşdırır və qara bir dünya yaradır ona. Ve beləliklə dindən imtina eləməkdə çıxış yolunu tapır. Ama bir de ona məsələni başka cür başa salsan, bir de desən ki, kardeşim, sənə Allah içki içmə, yalan danışma, ora baxma deyirsə, sənə olan hörmətinə görədir, sənə verdiyi dəyər üçündür, sən niyə bunu öz həyatında qara bir şey kimi görürsən? Əksinə şükür et ki, nə yaxşı ki bunları mənə qadağan eləmişsən. Ne yaxşı ki sən bu işleri qadağan eləmişsən, məni normal insan kimi yaşamağımı istəmişsən. Yəni qadağalar da onun sevgisinin bəhrəsidir. Həyatımıza məhdudiyyət qoymaqla bizim həyatımızı alt üst etmir. Tam tərsinə, istədiyi formada, fərdi və ictimai kamilliklə nəticələnəcək formada doğru bir istiqamətə, doğru bir nizama aparır. Hidayeti ve doğru istiqameti bize keramet elə, ehsan elə. Elə bir istiqamet olsun ki, bu yol sənə gəlib çıxa bilsin, sənə yetişdirsin bizi. Və səddid əlsinətənə bis-səvabi vəl-hikmə. Dilimizi elə et ki, danışığımızı, nitqimizi elə et ki, Allah, birincisi düz danışaq. Heç kimin bir başkasına yalan danışması olmasın. Və ikincisi, hikmətlə danışaq. Çünki insan evladı danışıq vasitəsilə rabitə qurur bir-biriyle. İnsan natiq nəfsin daşıyıcısıdır. İnsanın fikirlərini, xoş halını, nə bilim, yasını belə öz dilindəki nitqi ilə ifadə edir. Nitqi verdinsə, Dahi Füzuli'nin böyle bir sözü var. Nitqi verdinsə gözəl söz söyləməkdə lütfü qıl. Əgər mənə danışıq vermişsənsə Allah, onu da gözəl danışmağı mənə qismət elə. Yəni bihudə söhbətlər eləməyin. Mənasız söhbətlər eləməyin. Bugün çox insanlar bir-biriyle danışması ancaq mənasızdır. Kürəyə yük yığmaqdan başqa bir şey deyil. İnsana fayda olası, gəncliyə fayda olası, elimli olası, insanı imana gətirəsi sözlər lazımdır içimizdə, məclislərimizdə, evimizdə, ocağımızda. Bihudə söhbətlər ömrün israfından başqa bir şey deyil. Çünki unutma, buradan çıxan hər bir kəlmə sənin ağandır, sən onun nökərisən. Uca Mevlamız bir söz deyib, Allaha and olsun, adamı tərpədir, söz bitkədir. Əmir Əl-Möminin əleyhissalam buyurur. Deyir, söz bizim aləmdə namusdur. Bitti. Söz bizə görə namusdur. Verdim mi, duracaqsan dalında. Ya çıxartma, hər gələni çıxartma buradan. Yox, çıxdısa diqqət elə, nə çıxarırsan ki, onun nökərliyində dura biləsən. Gör, nə gözəl söz deyir. Hamı üçün bu cür olaydı. Hamı bir-birinə bu düşüncədə, bu imanda yanaşaydı ki, söz namusdur, söz qeyrətdir. Sözünü çeynədinsə, bəllidir nəyini çeynədi. İnsan bunu, kişi xeylağı bunu düşünəndə, baxırsan artıq,
Bu sözə çıxardanda ağzımdan gərək diqqətli olam. Mövlamız da duası ilə bu xüsusi məqamı da bizim qulaqlarımıza çatdırır. Və səddid əlsinətənə biz səvabi vəl hikmə. Bizim bu dodağımızı, bizim bu söz danışan ağzımızı hikmət verməklə və doğru danışmaqla kifayətləndir, başqa hər şeyə bağlı. Bağlı olsun. Vəmla qulubəna bil ilmi vəl mərifə. Qəlbimizi də elm və mərifətlə doldur. Və təhhir butunana minəl harami və şübhə. Mədəmizi, bətnimizi, qarnımızı haram və şübhəlilərdən uzaq elə. Bunlar hər birisi əslində bütün həyata təsir eləyən məqamlardır. Danışıq təsir eləyirmi, eləyir. Bir kəlmə söz deyirsən, deyir, dildən o yana ən çox orqanlara əzab verilərsə dilə birinci verəcəklər. Dilə. Çünki hər şey ondan başlayır. Birinə bir yalan söz, birinə bir yalan fətva, birinə bir yalan nəsə bir söz, ondan əl hərəkətə gəlir, beyin düşünür. Nə bilim, başlayırsan, bütün hər şey ondan başlayır. Düyməni bu basır. Start düyməsini bu basır. Sonra bədən başlayır ona tabi olmağa. Onun üçün ən böyük əzab da hədisdə dilə verilir. Yalan danışan, qeybət edən, nə bilim, Allah adına xüsusən, bəzi insanlar var da görürsən, indi adi olub. Allah adına əhkam kəsmək. Baxırsan ki, dində, qurban olduğumun hədisində, şəriətində bu qadağandır. Amma insan evladı elə onu rahat deyir ki, eybi yoxdur, narahat olma, ged elə. Sən haradan deyirsən bunu? Necə arxayınsan buna? Və necə duracaqsan bu sözünün arxasında? Çox dəyərli məqamlardır bunlar. Bətnimizi, mədəmizi həm haramlardan, haram da bitməz, şübhəllərdən də uzaq elə. Haramı bildik, haramı anlamaqda bir çətinliyimiz yoxdur. Amma şübhə ilə mübarizə aparmaq, inanın mənə, haramla mübarizə aparmaqdan çətindir. Çünki haram bəllidir, haramdır. Göstərir özünü. Ziyandır, haramdır, falandır. Bu göstərir, amma şübhə yox. Şübhə ilə deyil. Uca Mövlamız Əmirül Müminin Nəhcül Bəlağada belə deyir bu haqda, şübhə haqqında danışanda. Deyir, şübhəyə onun üçün şübhə dedilər ki, həqiqətə bənziyir, özünü doğruya oxşadır. Onun üçün şübhə ilə mübarizə aparmaq çox çətindir. Qidanda da, elmində də, ibadətində də hər zaman şübhəni məğlub edəcəksən. İki başı var, ya sağı, ya solu. Ortada şübhədə qalmayacaqsan. Şübhə narahatçılıqdır, şübhə insan həyatını əlindən alır, insan rahatlığını əlindən alan bir şeydir. Amma onu mübarizə ilə, elmlə öldürürsən, bir tərəfə mütləq çıxırsan. Yəqinlə şübhəni məhv eləyin buyurur. İmam da buyurur ki, bizi şübhədən, qidalarımızdakı şübhədən, haramlardan uzaq elə. Bizə verdiyim bu əl qüdrətini zülüm və oğurluqdan saxla. Zülüm etməkdən və oğurluq eləməkdən saxla. Gözlərimizi haramlara xəyanət baxışlarından qoru. Bunların heç biri yoxdur dövrümüzdə. Azdır. İndi bunları bildiyim, gəl yaşa. Görürsən, burada artıq iman sirkələnir. İman, görürsən ki, yox. Bəs çox insanlar nə üçün dinləri də çevrilir, dünya üçün olur? Bəzi insanların namazı dünya üçün, bəzi insanların həcci dünya üçün, bəzi insanların orucu belə dünya üçün. Bayaq dedim də, o dörd dəfə Məşəd misalı. Dünya üçün. Axı, bəs bu dünyadan sonra sənə qurban olduqlarım deyib ki, ölüm həqiqəti var, hesab var, qəbir evi var, bərzəx var, məad var, məhşər var. Sənin ruhun ölməyəcək, sən burada bu hökmləri oranın salamatçılığı üçün etməlisən. Amma dəyişilir, çərxi fələk tamamilə tərsinə dövr eləyir. Namaz dünya üçün, hacılıq dünya üçün, ehsan dünya üçün, nə bilim, hər şey dünya üçün. Asan deyilmiş iman saxlamaq. Qoyma gözümüz başqa şeyə baxsın. İndi burada çox hikmətlər var.
İnanın mənə hər birinin üstündə saatlarla qalıb danışmaq mümkündür, amma tərcümə ilə kifayətlənirəm. Gözdə elə bir qüdrət var ki, gözün enerjisi çox mühümdür. Çox diqqətli olacaqsan göz baxışından. Enerjilərin təsiri. Çünki göz baxdığı şeyi sanki bir foto kimi qeydə alır. Video kimi qeydə alır və onu ötürür beynə. Sonra gözünü oradan çəksən də ötürdüyü beyində qalır. Onun üçün İslam sənə deyir ki, naməhrəmə baxma, harama baxma, günaha baxma. Çünki baxdığın hər şey sənin beynində ötürülür. Sonra gözünü o obyektdən çəksən də beyində qalır. Beyində qalır. O beyin səni düşündürür. Düşüncən əməlinə təsir edir. Əməlin fərdi və ictimai münasibətə təsir edir. Görürsən, bir dənə baxmaq nəymiş, ot vurdu aləmə. Ona görə deyir, qurban olduğun bir mömin yol gedə. Qarşıdan görə ki, bir naməhrəm qadın gəlir. Hələ bu hədisi deyəndə qurban olduğum o dövrün qadınları belə deyildi ha, örtükdə idi hamısı. Yəni, örtüydə olan qadın gəlsə, hələ ona deyir, başını aşağı salsa, höccət buyurur ki, yer üzünün genişliyi qədər Allah ona savab verəcək. Başını yuxarı qaldırsa, yəni ona baxmır, baxmır ona. Səmanın genişliyi qədər Allah ona əcir verəcək. Çönsə sağa baxsa, durduğu yerdən dünyanın sonuna qədər, sağ tərəfdə, haradır, ora qədər, sola baxsa, sola qədər. Niyə? Bir baxış nələrə, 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 nələrə gətirir, çıxardır. Yəqin ki, biz bu hədisləri çox yaxşı başa düşməliyik. Axır zaman sakinləri olduğumuz üçün biz bunları çox yaxşı başa düşməliyik. Görürük gəncini, dünya gəncliyinin içində biz bunları görürük. Dinlətmək qabiliyyətimiz, yəni qulaqlarımızı da belə həm boş şeyləri dinləməkdən, həm qeybəti dinləməkdən çək, uzaq elə. Necə göz görür, enerji ilə təsir edir, qulaq da dinləyir o cür. İslam elə belə deməz ki, bu musiqilər haramdır. Bunu müasir professorlar, hətta xristiyan professorlar dünyada. Musiqinin insan beyninə, insanın əsəb sisteminə, insanın yuxu tellərinə, insanın bütün düşüncəsinə necə mənfi təsir elədiyini tam sabit eləyiblər. Amma Allah Rəsulundan hədis deyəndə deyir, nə danışsanız? Hələ indi da Allahı da mahnı ilə oxuyuruq, Peyğəmbəri də mahnı ilə oxuyuruq, İmamı da mahnı ilə oxuyuruq. Çıtma ilə, mahnı ilə, zurna ilə, balabanla Peyğəmbər çatdırsan, o insan Peyğəmbəri necə tanıyar? Onun əzəmətini necə tutar? Onu eləyər adı bəstəkar, oldu bəstəkar. Daha inanmaz ki, o yerin göyün elminin xəzinədarıdır. Daha inana bilməz ki, qurban olduğum o can bədəncə insandır, amma ruhən mələklərin səcdəgahıdır. Daha insan ona inana bilməz. Və o cür çatdırsan, beynində o cür formalaşsa, sən yanlış tanıyacaqsan. Allah deyən deyil sənin tanıdığın Peyğəmbər. Allah deyən onun öz xətti ilə olmalıdır. Qeybətdən saxladığın kimi, ləğ, bihudə, boş söhbətdən də saxla bizim bu qulaqlarımızı. Və təfəzzəl ələ uləmaina bizzuhdi və nəsihə. Allahım bizim alimlərimizə zahidlik qismət elə. Aminlər ürəyinizdə deyərsiniz inşallah, çünki bu söhbətdir. İnşallah bu duanı da Məfatihdə də var, mərhum Şeyx Kəf Əminin kitabında da var. Oxuyarsınız bu duanı. Ümumiyyətlə, tez-tez oxumağınızı da tövsiyə edirəm və tərcüməsini təbii ki, bilmək şərti ilə. Bizim alimlərimizə zahidlik və nəsihət qismət elə. Bəlkə də bunu deməkdə demək istəyir ki, dövr gələcək alimin zöhdü itəcək. Alimin nəsihət qabiliyyəti itəcək. Alim də rütbəyə görə alim olacaq. Bir mənsəbə çatsın deyə alimlik libasına keçəcək. Amma bizim alimlərimizə zahidlik ver. Yəni, alim ki, dünyaya rəğbəti öldürə bilmədi, heç vaxt nəsihət də eləyə bilməz və təsir edici nəsihəti də ola bilməz.
El-mev'izetu izâ kharece minel kalb, dehele fil kalb. Mev'ize ve nasihat kalbden çıksa kalbe gider. Ama sadece dudağdan çıksa kulağdan o yana geçmez. Gelir buradan girer kalbine, kulağına, buradan çıkar çöle. Ama kalbden gelse gider kalbe tesir eder. O kalbi yaradan nedir? Dünyaya rəğbətsiz olmaq. Alimden gedir söz. Daha çox bilən insan, daha çox oxuyan insan, daha çox həyatını ancaq oxumaqla keçirmiş insan, əgər o da malın, həvəsin, vəzifənin ölüsü oldusa, bəs bu cahil kimlə öyrənsin? Bilməyən kimə müraciət eləsin? Və ələl mütəəlliminə bil cəhdi və rəğbə. Alimlərimizə onu ehsan etdiyin kimi öyrənən tələbələrimizə də ciddiyyət və rəğbət ver. Ciddiyyət və rəğbət ver. Bax, bu da önəmli bir məsələdir. Çünki insan gəlir, görürsən ki, o öyrənməsi də yenə də dünya mənsəbi üçün. Dünya bir yer olub bizi üçün ki, ahirət yaddan çıxıb, İraq sizdən. İraq bizim kimi həm əqidə olan insanlardan. Dünya bir vəziyyət alıb bu günləri, dostlar, inanın mənə. İnsan evladının ahirəti yadından çıxıb, hacının da yadından çıxıb, ağanın da yadından çıxıb, seyyidin də yadından çıxıb. İraq yaxşılarından ümumi deyil ha bu sözlər. Bilən bilir, arifə işarə bəsdi. Yaddan çıxıb hər şey. Ölüm yaddan çıxıb, hesab yaddan çıxıb, ahirət yaddan çıxıb. Amma bir səhifəni geriyə çevirsəydin, bizdən qabaqçı insanların belə məclislərə cəm olmasında, ibadətində əksi idi. Ahirət yaddaydı həmişə, dünya gözdən düşmüşdü. İndi tam tərsinədir. İndi tam tərsinədir. Və ələl müstəmiinə bil ittibai vəl məvizə. Və dinləyənlərimizə də Moizəni dinleyip tabe sözlerine tabe olmağa bir şövq ver, bir iman ver, bir nəsihət ver. Sonra İmam Əleyhissalam hamını dua eləyir. Xəstələrə şəfa ver, ölənlərimizə rəhmət elə, yaşlılarımıza vüqar ver. Bəh, bəh, bəh. Axır zaman yaşlıları, saqqalınıza qurban olmaq saqqallar. Siz başqasız ha. Görürsəm də bu dövrdə özünü cavan olan kimi aparan yaşlılar. Birdən görürsən saç saqqal ağarıb, o misal var qulağının dibindən halva iyi gəlir, bu hələ cavan oğlan kimi bəzənir, düzənir, orası, burası. Oğlum, heç. Allah Resulü buyurur sallallahu aleyhi və aleyh. Ümmətimin ən rəzil yaşlısı yaşlı ikən cavana oxşadan özünü. O biz deyirik, yüngülləşir insan. Belə yüngülləşir də əvəz. Sən bir yaş həddin var. Sən cəmaata nəsihət eləmək əvəzinə hələ özündən oynayırsan, bərbəzəy verirsən. Ümmətimin ən yaxşı cavanı isə cavan ikən yaşlılar kimi təcrübəli yaşamaqdır. Yaşayandı. Gör nə gözəl söz deyir. Kaş yaşlı belə olaydı. Deyir, bizim yaşlılarımıza vüqar ver. Vüqarlı duruş ver. İndi bilmirsən. Əvvəl kişi girirdi içəri, ayağının qədəminin səsindən bilirdin ki, kişi gəlir. Səsinin tembrindən bilirdin ki, kişidir bu. İndi saç baş ağarıb, ağzını açır, bilmirsən kişi danışır, qadın danışır, bilmirsən düz danışır, yalan danışır. Allahu Ekber, Allahu Ekber. Axırız zaman, ay axırız zaman. Sən nə qədər imanlar yandırmışsan, ha? Və cavanlarımıza da tövbə, tövbə şərafəti qismət elə. Cavanın axı hissiyatı güclü olar. Cavanın hər bir hissiyatı güclü olar. Məsələn, fiziki gücü güclü olar, yeməsi güclü olar, tamahı güclü olar, hissləri oyaq olar. Onun üçün görürsən, bütün cavanın böyrünə bir dənə tövbə, tövbə hökmü qoyur. İnabət və tövbə. İnabət yəni öz hissinə yox şəriətə qayıtmaq və cavan ikən xəta etdi tövbə ilə tez onu yumaq, tez onu silmək. Yaşlıya vüqar lazımdır, cavana tövbə lazımdır. Xanımlarımıza həya ver, iffət ver. Bilmirəm ki, bu necə deyim, bunu tərcümə edeyim. O qeyrətli analarımın, qeyrətli bacılarımın qeyrətinin qarşısında və mən qardaşları baş əyirəm. Onların qadasını alın.
Allah'a and olsun deyirəm, dövrə böyük ehtiyacdır. O cür qeyrətli analar, bacılar. Onların başına mən dönüm. Özünü örtən, abrını örtən, ismətini örnəyin ki, çıx ortalığa. Hələ də görürsünüz də mən nə izah edeyim sizə. Biyabırçılıq deyir, buna baxan cavan falan, geyin bir biyabırçılıq. Özünü aparmaq bir biyabırçılıq. Danışması bir biyabırçılıq. Və ən böyük biyabırçılıqsa bu biyabırçılıqların göz qabağında olmasıdır. Bu lap biyabırçılıq. Yəni gedib evinin içində nəsə eləsə, heç. Heç. Həya ver xanımlarımıza. İffət ver xanımlarımıza. Xanım Zeynəb salamullaha əleyhanın bir divar qonşusu nəql eləyir bu hədisi. Yəni divarın bu tərəfində xanım Zeynəb yaşayırdı salamullaha əleyha. Bu tərəfində həmin o şəxs yaşayırdı ki, bu hədisi nəql eləyir. Deyir, illərlə yaşadıq biz o xanımla, qonşu olduq. Bir dəfə onun səsini eşitmədim. Bir dəfə onu görmədim ki, çıxsın otursun məhlədə, nə bilim, qapının ağzında. Bir dəfə onun boyunu görmədim. Hətta deyir, gedərdi Peyğəmbərin ziyarətinə, qəbrinin şərifinin ziyarətinə, gecə gedərdi, gecə hicabından istifadə eləyərdi. Önündə Əmirul Möminin gedərdi, bir yanında İmam Həsən ağa gedərdi, bir yanında İmam Hüseyn ağa gedərdi, arxada Əbülfəz ağa gedərdi. Gör, bizim İslamımızın mütəhər 14 məsum şəriətinin xanıma verdiyi dəyərdir bu. Amma müasir dünya bunu dəyərsiz eləyir. Yox, sən xanımı bağladın, hər şeydən məhdudlaşdırdın həyatına. Xeyr, xeyr. Xanıma hörmət elədiyim üçün mən bunları eləyirəm. Xanım cəmiyyətə çıxdıqda kişidən 3 pillə üstündür, ona görə qurban olduğum belə deyir. Kişiyə nə var? Kişi elə bir canlıdır ki, bu bütün fiziki çətinliklərə götürə bilər. Amma xanıma olmaz. Görürsünüzsəm, xanımdan peyğəmbər olmaz. Xanımdan, məsələn, fətva verən olmaz. Xanım elmli olsa da qəzavət eləməz. Niyə? Bu ona hörmətsizlik deyil, tam tərsinə hörmətin özüdür. Çünki adı çəkilən bütün məqamlar hamısı ictimai fəaliyyətdir. İctimai fəaliyyətdə hamı yaxşı deyil. Biri sənə xoş deyəndə, biri naxoş söz deyər. Biri sənə sığal çəkəndə, biri səndən savaşar. Kişi olaraq, kişi fizikası olaraq kişiyə məxsusdur bu şeylər, bunu daşıyar. Amma xanıma aiddir. Dedi, niyə xanımlar peyğəmbər olmaz? Dedi, doğrudur ki, xanımdan peyğəmbər olmaz, amma peyğəmbəri dünyaya gətirən də xanım olar da. Peyğəmbərin də tərbiyəsini bir xanım verər də. Ya Allah, ana bacılarımıza Həzrəti Zəhranın abirusun ismətin qismət elə. Amin. Varlılarımıza təvazökarlıq və biraz geniş, əli geniş olsun. Yəni xərcləməyi bacarsın. Fəqirlərimizə səbir və qənaət. Allah əskərimizə anasını, bacısını, vətənini, torpağını, ərazisini, bilmirəm, qoruyanlarımıza buyurur ki, həm kömək, həm qələbə qismət elə. İş aparanlara ədalət, iş başında olanlara ədalət qismət elə, deyir imamımız. Bax, bunlar önəmli şeylərdir. İnsanlara, cəmiyyətimizə insaf və xoş əxlaq qismət elə. Bunların hamısını İmam Əleyhisselam bir neçə sözlər də var orada deyir ki, həmin bu duaya baxarsınız və bu duanı özünüzdə bir həyat proqramı kimi qərar verərsiniz.